Poşbulaq kəndinin ərazisində Daşkəsən rayonu icra hakimiyyətinin başçısı Əhədəbiyev cənabları vəzifə səlahiyyətindən sui-istifadə eləyərək satır, kənd cəmiyyəti acınacaqlı vəziyyətdə qalıb. Heç bir köməkliyi olunmur bizə. Şəxsi vəsaitimizlə çəkdiyimiz turba su turbalarını söküb satıb. Bununla bağlı dəfələrlə dövlətin yüksək mə, səviyyəli məmurlarına müraciət etmişik, baxılmış şikayətimizə. O da bağlı bu gün gəlmişik. Cənab prezidentə dərdimizi çatdırmağa. Bir müddət öncə kanalımızda Daşkəsən rayonu, Xoşbulaq kənd sakinlərinin prezident administrasiyası önündə keçirdikləri etiraz aksiyasının görüntüləri yayımlanmışdı. Aksiyadan görüntülər yayımlandıqdan bir müddət sonra Daşkəsən rayon icra hakimiyyəti başçısı aparatının İctimai, siyasi və humanitar əlaqələr şöbəsinin müdir müavini Elmar Əliyev kənd sakinlərinin etirazına öz münasibətini bildirir. 24 may 2021-ci il tarixində Kalan 13 YouTube internet kanalında yayımlanan əsas təşkilatçısı Məmmədzadə Səhib Mürvət oğlu başda olmaqla onun yaxın qohumları və Daşçəsən rayon Xoşbulaq kəndinin və Gəncə şəhərinin bir qrup sakinləri Əhmədov Arzu Fərxxoğlu, Bağırova Rənan Məhəmməd qızı, Fərzəliyeva Bəşti Dəmir qızı, Həsanov Arzu Məqsəd oğlu Məmmədov Fəzail Qələndar oğlu, Məmmədov Elinir Qnyaz oğlu, Orucov Nazim Nizam oğlu, İbrahimov Bəhrus Telman oğlu, Əlnağiyev Eyvas Mirzaoğlu, Bayramov Qardaşxan Saleh oğlu, Süleymanov Rəfail Cumal oğlu, Cəfərov Polad Ələsgəroğlu və başqaları. Daşkəsəndə 2021-ci ilin yaylaq mövsümü başlanmadan rayonun inzibati ərazisində yerləşən Dövlət fondu yay otlağından mövcud qanunvericiliyə uyğun 30 ilə yaxın torpaq sahəsi icarəyə götürmüş, Laçın və Kəlbəcər rayonundan olan icarətçiləri milli zəmində qarşıdurma yaradaraq əraziyə qanunsuz olaraq buraxmırlar. Onlar Xoçبلاq cəmiyyətini Bakı şəhərinə mitinqə çağırır, separatçı şüarlar səsləndirərək Laçın və Kəlbəcər rayonundan olan icarətçiləri söyüb, ölümlə hədələmiş, maşınlarının qabağını kəsmiş, döyüb əmlaklarına ziyan vurmaqla xuliqanlıq etmişlər. Açıqaşkar, Laçın və Kəlbəcər rayonundan olan icarədarlara deyirlər ki, siz kürtsüz, bizdən deyilsiniz. Daşçəsən rayonu ərazisində sizə yeri yoxdur. Yoxsa hamnızı məhv edəcəyik. 30 ilə yaxın sizi əraziyə buraxmışıq, bundan sonra buraxmayacağıq. Bu hadisələri və onların dediklərini təsdiq edən video görüntülər var. Xoşbulaq kənd sakinlərinə torpaq islahatı haqqında qanuna əsasən hər bir nəfərə biçənək və əkin sahələri normaya uyğun ayrılmışdır. 506 hektar öyrüş otlaq sahəsi də onların ümumi istifadəsinə verilmişdir. Bu sahədə kənd sakinlərinin heç bir problemi yoxdur. Bir mənalı olaraq bildiririk ki, qanuna mufiq qaydada icarəyə verilmiş və hazırda iddia olunan rayonun dövlət fondu yay otlaq sahələrinin Qoşbulaq kənd sakinlərinə heç bir aidiyyəti yoxdur. Belə ki, prezident administrasiyasına gedən bir qrup yaxın qohum olan Qoşbulaq kənd sakinlərinin tələbləri və şikayətləri tamamilə əsassız, qanunsuz və şərböhtan xarakterlidir. 16 may 2021-ci il tarixdə Laçın və Kəlbəzər rayonlarından olan Uzun Müddət rayonunun yay otlağından icarə qaydasında istifadə edən 73 təsərrüfat sahibi, o cümlədən digər icarətçilər Daşkəsən rayon icra hakimiyyətinə qəbula gələrək bir qrup Xaçbulaq kənd sakininin qanunsuz hərəkətlərindən narazılıqlarını və şikayətlərini yazılı formada rayon icra hakimiyyətinə, o cümlədən hüquq mühafizə orqanlarına bildirmişlər. Hazırda onların müraciətlərinə Daşkəsən rayon məhkəməsində baxılır və 1 iyun 2021-ci il tarixində növbəti məhkəmə prosesi keçiriləcəkdir. Yuxarıda adları göstərilən separatçı şəxslər kənar maraqlı qüvvələrdən tapşırıq və dəstək alır. Bəzi reket kiblərdə ictimai fikri çaşdıran video görüntülər yayırlar. Əsasən də öyrəndtikləri yaxın qohumları olan qadınları qabağa verib, millətçi zəmində yaratdıqları qarşıdurmaları izləyərək təşhir edirlər. Onların məqsədi icarətçiləri qanunu istifadələrində olan ərazilərdən qovub Çana rayonlarından istədikləri ayrı-ayrı şəxslərin restoran və şadlıq evlərinin sürlərini həmin ərazilərə qanunsuz gətirib pul müqabilində yerləşdirməkdi. Prezident administrasiyasının qabağında əsassız, tam böhtən xarakterli çıxışlar etmiş, yuxarıda adlarını sadaladığım bir qrup xoşbulaq çənt və Gəncə şəhər sakinlərinin məqsədi bu məsələ ilə bağlı 1 iyun 2021-ci il tarixində Daşkəsən rayon məhkəməsində baxılacaq növbəti məhkəmə prosesinə mühayənə olmaq və Daşkəsən rayon icra hakimiyyətinin işçiyər nüfuzuna xəlal gətirən ictimai fikir yaratmaqdır. Bu isə qanuna zidd olmaqla yol verilməzd.